Hörmətli izleyiciler, kanala abunə olub like etməyi unutmayın. Günün xəbərləri təqdim edir. Xəbər verdiyimiz kimi, bugün Prezident İlham Əliyevin sərəncamı ilə Mədəniyyət Naziri Anar Kərimov vəzifəsindən azad edilib. Qafqaz İnfo'nun məlumatına görə bu vəzifəyə təyin olunmasından heç 2 il keçməmiş Anar Kərimovun işdən çıxarılması bir çox suallar yaradıb. Belə ki, adətən Azərbaycanda yüksək posta gətirilən məmurlara həmin sahədə özünü təsdiq etmək, lazımi işlər görmək üçün müəyyən zaman tanınır. Kərimovda isə belə olmadı və bu açıq suallar yaratdı. Məlum olduğu kimi, hələ bu qurumda Əbülfəz Qarayevin vəzifəsindən azad olunması ilə nəticələnən Dövlət Təhlükəsizliyi Xidmətinin həyata keçirdiyi əməliyyatlar Kərimovun vaxtında da davam etdi. Bu əməliyyatlar nəticədə onun birinci müavini Elnur Əliyevin bir neçə ay əvvəl işdən çıxarılması və digərlərinin həbsi ilə nazirlikdə baş verən oğurluq yeyinti faktlarını obrazlı ifadə etsək, mədəniyyətsizliyi ortaya qoydu.